İsrail Müdafiə Qüvvələri Qəzza zolağında müharibə başlayandan bəri Həmasın ən böyük silah zavodunu aşkar edib. Biz indi uzun mənzilli raketlər istehsal olunan sənaye zavoduna daxil olduq. Burada 100 kilometrlik məsafəni qət edə biləcək raketlər hazırlanır. Sonra isə liftlərlə böyük bir tunelə indirilir. Biz burada raketlərin detonatorlarının CNC tipi cihazlar tərəfindən hazırlandığını gördük. Ordunun mətbuat xidmətinin məlumatına görə İsrail hərbçiləri Həmasın Əl-Büreyc bölməsinin qərargahına da nəzarəti ələ keçiriblər. Bundan əlavə ərazidə onlarla silahlının məhv edildiyi bildirilib. İsrail Müdafiə Qüvvələri həmçinin Suriyada Həmasın yüksək rütbəli üzvünü məhv etdiklərini açıqlayıb. Bu, Həsən Akkaşdır. Bildirilir ki, o son həftələrdə Suriya ərazisindən İsrailə raket hücumlarının əsas təşkilatçılarından biri olub. Silahlı Suriyanın Beyt Cin bölgəsində hava hücumu nəticəsində öldürülüb. Livanda isə Hizbullah hərəkatının yüksək səviyyəli komandiri İsrail ordusunun avia zərbəsi ilə zərərsizləşdirilib. Fissam Əl-Tavil Elit Radvan bölməsinin rəis müavini olub. Onun ölüm xəbərini qruplaşma özü də təsdiqləyib. Bildirilir ki, Əl-Tavil Hizbullahın Livanın cənubundakı hərbi əməliyyatlarının idarə olunmasında aparıcı rol oynayıb. Frans Pres agentliyi bildirir ki, onun öldürülməsi Qəzza zolağında müharibənin bütün yaxın şərqə yayıla biləcəyi qorxusunu artırır. Dinc insanlar da hədəf altına düşür. İsrail ordusunun artilleriya hücumu nəticəsində Qəzza zolağının mərkəzində yerləşən Nüseyrət qaçqın düşərgəsində azı 12 nəfər ölüb, onlarla insan yaralanıb. Bu barədə isə Qətərin Əl-Cəzirə telekanalı məlumat yayıb. Bildirilir ki, İsrail hərbçiləri gecə saatlarında Qəzza zolağında Deir Əl-Bələ və Xan Yunis şəhərlərini də atəşə tutublar. Xavər Əliyeva, Nigar Etibar, ASTV Xəbər.